Bugün pensiyacılarımızın 64% yaşa göre, 24% 50'liğe göre, 12% ise aile başçısını itirdiğine göre pensiya alır. Haber Studio haber verir ki bu fikirleri Emek ve Əhalinin Sosyal Müdafiyesi Naziri Sahil Babayev parlamentte gelen ilin dövlət büdcəsinin 3-cü oxunuşda müzakirəsində bildirib. Nazir qeyd edib ki, bu bölgüdə hələlik bizi qani etmir. Çünki ölkədə ümumi əlilliyi olanların sayı əhalinin cəminin 5%-dirsə, əvvəlki dövrlərdə 6% idi. Pensiyacılar arasında əlilliyi olanların sayı 37% təşkil edir. Bu elə saxtakarlıq idi. Ona görə də bu istiqamətdə aparılan böyük miqyaslı təmizlik işləri nəticəsində 38%-dən 24%-ə düşmüşük. Digər ölkələrin təcrübəsində baxdıqda əlilliyə görə pensiya normativi 18% ətrafındadır. Düşünürəm ki, növbəti dövrlərdə lazım olan normativə çatacağıq. Yaşa görə pensiya isə əksər ölkələrdə beynəlxalq normativ 60-70% arasındadır. Bu istiqamətdə də irəliləyiş əldə edib 64%-ə yaxınlaşmışıq. Yaş strukturuna gəlincə, nazir vurğulayıb ki, ölkədə bugün 0-18 yaş arası 18.519, 40 yaş arası 28.953, 41-50 yaş arası 48.379, 51-55 yaş arası 46.156, 56-60 yaş arası 71.061, 65 yaş arası 151.066, 73 yaş arası 324.000, 77 yaşdan yuxarı isə 148.000 pensiyacı var. O əlavə edib ki, bu ilin 10 ayı ərzində 41.000 şəxsə əlillik təyinatı aparılıb. Nazir qeyd edib ki, təyinatların yarısı yeni, digərləri isə təkrar olub. Komissiyanın tərkibində aidiyyəti dövlət qurumlarının ekspertləri dəvət olunur. Narazılıq edən kiçik qrup qalıb və 4-5 dəfə komissiyada olub, dəfələrlə deyilib ki, sizə əlillik təyinatı düşmür.